ya sonsuz məhəbbət. Yazmaq istedadım, Xurşubanın Natavanın canında kanında idi. Filmin çəkilişləri Şuşa şəhərində keçirilib. Natavan obrazını bizim xalq artistimiz, görkəmli sənətkarımız Mehriban Zəki orada baş rolda oynayır. Natavanın balacalığını mənim kiçik kızım Umayra Qulbəyli canlandırıb. Natavanın yeniyetməlik dövrünü isə böyük kızım Adeli Osmanova canlandırıb. Belə deyim, sevgiyle yanaşdıq bu işə. Çünki bildiyimiz qədəriylə Natavanın arzusu olub ki, Şuşa mədəniyyət şəhəri olsun, mədəniyyətin beşiği olsun və onun arzusu bugün reallaşır. Rəngi buhindən müzəyyəndir bu saati bəzmi gül. Xaliyyindən qarşı qüdrət Gülistan çəkmiş məyər. Bu qədər lütfi nəzakət kimsənin üstündədir. Lütfü tərbiyyə səni O Natavan çəkmiş Cahanda sədə qədər olmaz ey könül xəndan Ki xuni bülbül əgər olmasa qəzası gülü Tutardı xuni cigərdən Olaydı gər siran Günəş tək hər tərəfi Natavan